Salam əziz izləyicilər, əziz qardaşlar, hər kəs xoş gördük. 1 aprel 2025-ci il. Buyurun, baxın əziz izləyicilər. Gördüyünüz bu iki baş, yanı balalı və boğaz malı mal sahibi qiymətdə endirim etdi. Gördüyünüz kimi sağdakı mal sahibi dediyinə görə ikinci qarına martın 6-sı doğub, altında erkək anqus balası var. Gün ərzində səhər axşam iki evniyə mal sahibi dediyinə görə təkcə çöl umuduna 10 litr süd verir. Gördüyünüz bu anqusuna olan balanın malın qiymətin sahibi endirim etdi. Qiymətin 2850 manata deyir. Real alıcı olsa aşağı yeri var. Gördüyünüz kimi bu da sağımıdır. Mal sahibi deyir, sakit maldır, fağır maldır. Kim istəsə əlaqə saxlasın, gəlsin, saxsın, yoxlasın, sonra alsın. Gördüyünüz bu ikinci mal isə mal sahibi dediyinə görə ikinci qarına 7 aydır boğazdır. Özü də cinsdən dönmədir. Keçən balada mal sahibi dediyinə görə 10-12 litr arası süd verib. Hal-hazırda gördüyünüz bu mala da qiymətdə endirim etdi. Qiymətini 2450 manata deyir. Cüt isə 5200 manata deyir. Aşağı yerləri var.